Vaxtınız xeyir. Əgər siz hər hansı bir problemlə üzləşmisinizsə, əmin olun ki, komandamız çıxış yolunu tapmaqda sizə kömək edəcək. Amma bunun üçün probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına məktub göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Hələlik isə verilişimizə olan müraciətlərlə bağlı hazırladığımız sujetlərin anonslarını təqdim edirik. Evi qəzalı vəziyyətə düşən ailə. Xətai rayonu Vungda küçəsi bina altının sakinləri nə istəyir? Əlillik dərəcəsindən şikayət edən vətəndaşın problemi. Verilişimizə daxil olan şikayətlərin bir qismi istilik sistemində yaşanan problemlərlə bağlıdır. Elə Xətai rayonu Vungdao küçəsi 6 ünvanında yaşayan sakinlər nə vaxtsa binalarının istilik sistemi ilə təchiz olunacağı günü səbirsizliklə gözləyirlər. Xətai rayonu Vungdao küçəsi bina 6-da yaşayan sakinlərin şikayəti əsasında deyilən əraziyə yollandıq. Bu soyuq qış günlərində sakinlərin əsas problemi istilikdir. Daha doğrusu istiliyin olmaması. Özü də bu problem nə bugünündür, nə də dünənin. 9 bloklu binanın sakinləri illərdir istilik həsrətindədir. Bu istilik sistemlərinə ışığa nə qədər pul vəsait ödəyirik. Mümkün deyil. Ona görə ki, beton binadır, paneli binalardır. Bunlar atoplinya olmasa soyuqdan qırılır. Biz vətəndaşların evlərində istilik sistemləri var. Biz istilik istəyirik. Biz istilik istəyirik. Başqa bir heç bir şey istəmirik. Biz sakinlər nə istəyə bilərik biz? İstilik idarəsi bəhanə eləyir. Bizə vəsait ayrılmıyor. Bina sakinlərinin qış günündə mənzillərində istiliyi olmasa da, adətən yayın isti günlərində görməyə alışdığımız ağca qanatları boldu. Bunun səbəbi isə binalarının zirzəmisinə yığılmış çirkəb sularıdır. İstilik sistemini deyəndə bəhanə gətirirlər ki, padval doludur, xətti gətirmək lazımdır. Padvalda gəlirlər, suyu çəkirlər, nə olsun. 2 gündən sonra həmən xətlər hamısı zay gündədir, yenə də həmən su yenə də dolur. Yəni buna bir çare, elə hər dəfə bəhanə gətirirlər, illər çarə qılıcı, filan bəsməkan eləsinə də çıxıb gedirlər, elə belə də qalır. Məsələ ilə bağlı əlaqədar qurumların fikrini öyrəndik. Azər İstilik Təchizatın abonent və müştəri xidmətlərinin rəisi Rafiq Əliyev bildirdi ki, sözü gedən bina istiliklə təmin olunmayıb. Xətai rayonu Vungdao küçəsi 6 saylı yaşayış binasının uzun müddətli istismar nəticəsində aşağı paylayıcı və bina daxili istilik sistemləri sıradan çıxdığı üçün həmin yaşayış binası istiliklə təmin olunmur. Mövcud qanunvericiliyə görə çox mənzilli yaşayış binalarının bina daxili və mənzil daxili istilik sistemləri bina və mənzil mülkiyyətçiləri tərəfindən bərpa olunmalıdır. Bununla əlaqədar olaraq bildirdik ki, qeyd olunan yaşayış binasının aşağı paylayıcı və bina daxili istilik sistemləri mülkiyyətçilər tərəfindən bərpa olunduğu halda həmin yaşayış binası Azər İstilik Təchizat tərəfindən istiliklə təmin olunacaqdır. Azər Su Açıq Səhmdar Cəmiyyətindən bildirdilər ki, artıq Xətai Su Kanal İdarəsinin qəza briqadası həmin əraziyə göndərilib. Onlar zirzəmidə araşdırma işləri apararaq suyun mənşəyini aydınlaşdıracaqlar. Həmin sular kanalizasiya xətləri ucbatından olmasa belə zirzəmidən çəkilib kənarlaşdırılacaq. Əgər kanalizasiya xətlərində hər hansı problem varsa, o da aradan qaldırılacaq. İkinci Qarabağ müharibəsinin başladığı ilk gün, yəni sentyabrın 27-si ermənilər tərəfindən Smerç tipli sisteminən atılan raket kənd sakini Nəsmin Hüseynovun evini yararsız hala salıb. Daxmada məskunlaşan 7 nəfərdən ibarət Hüseynovlar ailəsi ilə əməkdaşımız görüşüb. Ermənilərin raket hücumu nəticəsində qəzalı vəziyyətə düşən tikililərdən biri də Tərtər rayonunun Hüsənli kənd sakini Nəsimi Hüseynovun evidir. Şikayətçi evinin ötən ilin sentyabrın 27-sində bu vəziyyətə düşdüyünü söylüyor. Ailə üzvlərim şükür ki, salamat qurtardıq, salamatçılıq oldu. Evə küllü miqdarda ziyan dəydi. Evimiz hal-hazırda göz qabağındadır, gördüyünüz kimi. Nəsimi Hüseynov dağılmış evinə görə dövlətdən cəmi 1000 manat pul aldığını deyir. O, evinə dəymiş ziyanın aradan qaldırılması üçün işlər görülmədiyini, laqeyd münasibətlə üzləşdiyini bildirir. Noyabrın 13-ü gəlindi, yoxlanıldı, baxıldı, gedildi bu ev. Noyabrın 13-dən sonra bu evə heç nə gəlinməyib, nə baxılmayıb, heç bir şey olunmadı. 14-ü Prezidentimizin ayırdığı, sərəncam, verdiyi sərəncama görə dağılmış evlərə dəymiş ziyanla bağlı olunan təzminatı bizə verməyiblər. Bizə cəmi 1000 manat gətirib pul verirlər. Biz 1000 manatla bu dağılmış evin əşyalarını, şəxsi əşyalarını bizə o 1000 manat verirlər ki, budur.
Ondan başka bize heç bir gərifinə baxan var, nə görən var. Ancaq elə getmişəm, icra nümayəndəsinə də getmişəm, kəmp seçilərinə də getmişəm. Bir neçə yerə müraciət edəmişəm. Hamısı deyirlər ki, baxılacaq, gəlinəcək, düzələcək. Nə vaxt bilmirəm. 7 nəfər ali özü bir 4-ün 5-ə bir daxalda qaldıq. 3 uşaq oxuyur. Bugün səhər bir uşaq əsgərliyə gedəcək, tələbə olacaq. Vəziyyət çox çətindir. Məsələ ilə bağlı Tərtər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. İcra hakimiyyətindən bizə bildirdilər ki, Nəsimi Hüseynovun adı evi bərpa edilməli olan şəxslərin siyahısındadır. Bərpa işləri tamamilə yararsız vəziyyətdə olan evlərdən başlayıb. Hüseynovların evi qismən yararsızlar sırasında göstərildiyi üçün mərhələli şəkildə icra edilən bu prosesdən vaxtı çatdıqda yararlanacaqlar. İcra hakimiyyətindən onu da bildirdilər ki, ailəyə müvəqqəti qalmaq üçün orta məktəb binasında yaşamaq təklif olunsa da bundan imtina ediblər. Nəsimin Hüseynova səbirli olub evinin təmir növbəsini gözləməyi tövsiyə edirik. Mənə müddətsiz əlillik dərəcəsi təyin olunmuşdu, amma naməlum səbəbə görə onu daha alamıram. Gəncə şəhər sakini Vahid Usubov məhz bu iddia ilə bizə müraciət edib. Əlillik dərəcəsinə görə aldığı pensiyadan onun niyə məhrum olunduğunu araşdırdıq. Ətraflı indi sizə təqdim edəcəyimiz reportajda. 42 yaşlı Gəncə şəhər sakini Vahid Usubov 3-cü qrup əlilidir. O 2003-cü ildə elə 3 saylı Gəncə şəhər xəstəxanasında sağ but çanaq oynağının osteoartroidindən əməliyyat olunub və ona but çanaq oynağının yararsız vəziyyətdə ankliozu meyarı ilə müddətsiz əlillik dərəcəsi təyin edilib. Səhətindəki problemə görə yalnız yüngül işlərə cəlb oluna biləcəyini deyən şikayətçimiz aldığı pensiyadan asılı olub. Amma 2020-ci ilin yay aylarında ona təyin olunan pensiya dayandırılıb. Verilişimizə şikayət məktubu ünvanlayan, daha sonra isə özü birbaşa Bakıya cavab arxasınca gələn Vahid Usubov müddətsiz təyin olunan əlillik dərəcəsindən nədən məhrum olduğunu bilmir. Mən əlilliyimin dayanmasına görə öyrəndim ki, yəni səbəb odur ki, sən elə belə xəstəxanadan balinçini alıb iş yerinə təqdim eləməmişəm. O səbəbə görə mənim əlilliyim dayanıbdır. Yaxınlaşdım DSMV-yə. DSMV-dən nə dedilər ki, bizlik deyil, onu nazirlik kəsib. Xahiş edəm, yaxınlaş. Bakıdan elə bilim, mana dedilər ki, get narahat olma, yəni o birisə ay pensiyanız bərpa olunacaq. Gəldim. Gəldim təzədən bir də. Baxdım, gördüm, yəni bərpa olunmuyub. Vahid Usubovun üzləşdiyi problemə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova aydınlıq gətirdi. Usubov Vahid İskəndər oğlunun göndərişində qeyd olunan stasionar və ambulator müalicə tarixlərində həmin şəxsə əmək haqqı ödənildiyi aşkarlanıb. Yəni, ona əlillik təyinatı zamanı əsas götürülmüş müalicə müddətlərinə dair məlumatlar öz təsdiqini tapmayıb. Məhz bu səbəbdən də vətəndaşın 2020-ci ilin iyun ayında əlillik dərəcəsi etibarsız hesab edilib. Odur ki, dəyərli vətəndaşlar, keçirdiyiniz hər hansı bir xəstəlik səbəbindən sizə əlillik dərəcəsi təyin olunubsa, mütləq qanunla tələb olunanlara riayət edin. Azərbaycanda həyata keçirilən sosial siyasətin ən mühüm istiqamətlərindən birini əlilliyi olan şəxslərin sosial hüquqlarının təmin olunması təşkil edir. Əhalinin sosial cəhətdən qayğıya ehtiyac olan təbəqələrinin problemlərinin həlli istiqamətində, həmçinin Qarabağ qazilərinin sosial vəziyyətinin daha da yaxşılaşdırılması, onların maddi və mənəvi durumlarının yüksəldirməsi, əlillik statuslarının düzgün müəyyənləşdirilməsi üçün müxtəlif işlər həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Əlillik Siyasəti Şöbəsinin müdür müavini Ülvi bəy Hüseynovla məhz bu haqda danışacaq. Xoş gördü Ülvi bəy. Öncə istərdim, son 2 gündə sosial şəbəkədə 3-cü qrup əlillik alan Qarabağ qazisi Murad Həsənovun məsələsinə bir aydınlıq gətirəsiniz. Narazılığa səbəb olan nə idi? Təşəkkür edirəm dəvətiniz üçün. İlk öncə qeyd edək ki, qardaşımız Murad Həsənovun əlillik dərəcəsi, 3-cü dərəcə əlillik dərəcəsi təyin edilmişdi. Belə ki, bildiyiniz kimi, əlilliyin səbəbini deməli, qanunvericiliyə uyğun olaraq Müdafiə Nazirliyinin və digər tabeliyində Hərbi Həkim Komissiyası yaradılan qurumların verdiyi şəhadətnamə əsasında müəyyənləşdiririk və həmin şəhadətnamədə qeyd olunur ki, həmin qardaşımızın deməli, baldırının üçdə birindən, orta üçdə birindən yaralanma və bunun nəticəsində isə baldırın, sol baldırın yuxarı üçdə birindən amputasiya güdür qeyd olunur və bu da
Hal-hazırda qüvvədə olan qanunvericilik aktına əsasən, deməli bu 2015-ci il 30 dekabrda qəbul olmuş 413 saylı Nazirlər Kabinetinin qərarıdır. Əlilliyin və sağlam imkanların məhdudluğunun qiymətləndirilməsi haqqında meyarlardır. Həmin meyarın 2.5.4-cü bəndinə əsasən 3-cü dərəcə əlilliyin təyininə əsas verir. Həmin qazimiz, deməli, Dövlət Tibbi Sosial Ekspertizə Reabilitasiya Agentliyinin tərkibində olan protez ortopedik bərpa və istehsalat mərkəzinə dəvət olunub. Bugün onun ayağının ölçüləri götürülüb və yüksək texnologiyalı protezlə təmin olunacaqdır. Bu da Cənab Prezidentin tapşırığına uyğun olaraq haşiyə çıxın, vurğulayım ki, ümumiyyətlə, 2-ci vətən müharibəsi iştirakçılarının, hansı ki, amputasiya olunub, ətraflarının amputasiyası olunub, onların sosial təminatlarından biri də onların yüksək texnologiyalı protezlə təmin olunmasıdır. Bu, həm ciddi dövlət vəsaiti ayrılması hesabına başa gələcək. Bu da onu göstərir ki, ölkə başçısının, ölkə rəhbərliyinin həmin qazilərimizə diqqətinin, qayğısının hansı səviyyədə olduğunu göstərir. İndi vurğuladığımız kimi, həmin, deməli, o meyarlar əsasında hansı ki 2015-ci ildə qəbul olunub, təxminən 6 il bundan qabaq qəbul olmuş meyarlardır. Düzdür, həmin meyarlarda əsasən 3 dərəcə, 3-50-lik dərəcəsi müəyyənləşdirilir və bir də sağlam imkanlarının məhdudluğu. Həmin meyarlara əsasən dizdən aşağı amputasiya 3-cü dərəcə əlilliklə qiymətləndirilir. Əgər amputasiya, deməli, dizdən yuxarı hissədədirsə, onda 2-ci dərəcə və hər ikisi ayaqda amputasiya qeyd alınırsa, onda 1-ci dərəcə əlilliklə qiymətləndirilir. Bu, əsasən, biraz bu yanaşma, belə demək olarsa, biraz köhnəlmiş yanaşmadır. Ona görə də narazılığa səbəb olur. Bəli, ona görə də əslində, yəni Əmək Nazirliyi öz başına kiməsə hansısa dərəcədən əlillik vermir. Ancaq istinad elədiyimiz qanunvericilik haqlarıdır və qeyd elədiyim qanunvericiliyin də müvafiq bəndi həmin qazi qardaşımızla bağlı 3-cü dərəcə əlilliyin təyinatına əsas verir. Və bir məsələni də qeyd edeyim ki, ümumiyyətlə 1-ci Vətən müharibəsindən bəri, hətta 92-93-cü illərdən bəri nə qədər belə bir problemlə, belə bir yaralanma, kontuziya, travma ilə müraciət edən qazilərimiz olubsa, hamısına eyni yanaşma tətbiq olunub və hər birinə 3-cü dərəcə əlillik təyin olunub. Söhbət, yəni ki, baldır amputasiyasından gedir. Ehtimal varmı qanunvericilikdə dəyişiklik ola bilər? Çünki ən azından indi bu insan ayağının bir hissəsini itiribdir və onun işlə təmin olunması da bir qədər sual altındadır hər halda. Ülviyyə xanım, siz mənə qabaqladınız. Deməli, hal-hazırda ümumiyyətlə o baxış biraz dünya təcrübəsində biraz köhnəlmiş yanaşmadır. Artıq əvvəllər dediyim kimi ancaq 3 dərəcə var idi, bir də sağlam imkanlarının məhdudluğu. Lakin 50 olan şəxslərin hüquqları haqqında konvensiyanın yeni yanaşması deməli məsələlərə təzə yanaşmanı ortalığa qoyur. Bu yanaşmada artıq biz də bunun nəticəsində təsirlənərək Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyi olaraq deməli yeni meyarlar hazırlanmışıq. Həmin meyarlar artıq hökumətlə deməli aidiyyatlı qurumlarla razılaşdırılıb və hökumətə təqdim olunmuşdur. Çox yaxın vaxtlarda imzalanmağı gözlənilir. Həmin meyarlar daha təkmil sənəddir. Deməli, indiki meyarlar hardasa deyək ki, 3-4 səhifəlik yığcan bir sənəddir. Amma yeni meyarlar isə 120 səhifəlik bir sənəddir. Burada artıq əlillik dərəcəsi anlayışı, simo anlayışı yığışdırılır, yəni sağlam imkanlar məhdudluğu anlayışı yığışdırılır və orqanizmin funksiyasının itirilmə faizi qiymətləndirilir. Yəni, deyək ki, izləyicilərimizə anlaşıqlı olsun deyə indiki meyarlarla müqayisə üçün deyim ki, əgər orqanizmin funksiyası 31-60% arası itirilirsə, indiki bildiyimiz 3-cü dərəcəyə təxminən uyğun gəlir, 61-80% arasında itirilirsə 2-ci dərəcəyə və 81-100% arasında itirilirsə 1-ci dərəcəyə uyğun gəlir. Və yeni meyarlarda həmçinin deməli, funksionallığın beynəlxalq təsnifatı, deməli, Ümumiyyə Səhiyyə Təşkilatının funksionallığın beynəlxalq təsnifatı adlanan bir təlimatı var. O təlimat nəyi önə çəkir? Deməli, insan sağlamlığını itirir, travma alır, kontuziya alır. Həmin bu travma, bu yaralanma onun sosial həyatının hansı dərəcədə məhdudlaşmasına səbəb olur. Bax, ICF dediyimiz o təlim onu, deməli, şərtləndirir. Yeni yanaşmada da biz bu baxışı ortaya qoymuşuq. Belə ki, 50 üçün müraciət edəcək vətəndaşın ilk öncə aldığı kontuziya, travmanın nəticəsində onun orqanizmin funksiyasının itirilmə faizi deməli müəyyənləşdiriləcək və bundan sonra növbəti etapda isə onun əlilliyi qiymətləndiriləcək. Yəni, həmin onun sosial funksionallığının pozuntusu hansı səviyyədədir qiymətləndiriləcəkdir və bu, daha ədalətli yanaşmanı ortalığa qoyur. Ümumiyyətlə, qanunvericiliyin əlilliklə bağlı nisbətən belə deyək də, köhnəlməsi qeyd elədiyim kimi bu dünya ölkələrində hər birində çoxunda bu problem var və ona görə də Azərbaycan da qeyd şərtsiz olaraq konvensiyanı ratifikasiya eləmiş ölkə kimi öz üzərinə öhdəlik götürüb və qanunvericiliyi bu istiqamətdə təkmilləşdirilir və biz güman edirik ki, yaxın zamanlarda artıq hər bir əlilliyə fərdi yanaşılmasını özündə ehtiva edən yeni qanunverici aktı
tezindən imzalanacaqdır. Bu baxımdan da bəlkə bu narazılıqların bir qədər səngiməsini görə biləcəyik. O, vətəndaşların ümumi əlillik statusu ilə bağlı. Yəni, bu son illərdə heç kimə sir deyil ki, zamanında insanlar özlərinə saxta əlillik statusu düzəldirdilər və bu son 1-2 ildə dəyişikliklər oldu qanunvericilikdə. Hər halda bu saxta statusun alınmasının qarşısını almaq idi. Hansı dəyişikliklər olundu? Doğru vurğuluyorsunuz. Deməli, təxminən 2018-ci ilin ortalarından başlayaraq Əmək və Ailə Sosial Müdafiəsi Nazirliyi deməli, saxta əlillik təyinatları ilə bağlı amansız mübarizəyə başladı və onun nəticəsi olaraq artıq 7000-ə yaxın saxta əlillik təyinatı deməli, aşkarlanmış və ləğv edilmişdi. Həmin saxta əlillik təyinatlarının deməli, ümumilikdə illik büdcəyə qənaəti 30 milyon manat, uzun müddətli dövr üçün 730 milyondan çox vəsaitə qənaəti özündə etiva etdirir. Deməli, bu hansı istiqamətlərdə baş verdi? Bildiyiniz kimi, ümumiyyətlə, istənilən saxtakarlığın aşkarlanması, istənilən şəffaflığın təmin olunması həmin sahədə olan elektronlaşmadan keçir. Və biz də Əmək və Ailə Sosial Müdafiəsi Nazirliyi olaraq bütün mümkün xidmətləri, yəni rəhbərlik səviyyəsində verilən tapşırıqlar sistemində bütün mümkün xidmətləri elektronlaşdırmışıq və elektronlaşdırma da davam etdirilir hal-hazırda. Və adiyyatlı dövlət qurumları ilə deməli adiyyatlı dövlət qurumlarının elektron informasiya bazalarında istənilən vətəndaşa aid toplanmış məlumatlar real vaxt rejimində inteqrasiya olunur vahid mərkəzə və artıq burada olan ziddiyyətlər üzə çıxarılır. Məsələn, bir kiçik bir izləyicilərimizə anlaşıqlı olsun deyə bildirmək istəyirəm. Məsələn, biz araşdırmamızın birindən bəlli oldu ki, ötən dövrlər ərzində psixi pozğunluq diaqnozu ilə əlillik alan şəxslər müəyyənləşdirilmişdi ki, onlar hal-hazırda yüksək vəzifələrdə çalışırlar, məsələn, müxtəlif özəl təşkilatlarda, hətta deməli, müxtəlif məktəblərdə, hətta bir fakt müəyyənləşdirilmişdi ki, ağır psixi xəstəlik diaqnozu ilə əlillik alan şəxs məktəblərin birində baş psixoloq kimi fəaliyyət göstərirdi. Yəni, bu da elektronlaşmanın və elektron informasiya sistemlərinin inteqrasiyasının bizə verdiyi faydanın təzahürüdür və bunun nəticəsində artıq saxta əlilliyə meyillənmə halları da yəni artıq azalmasının şahidi oluruq. Eyni zamanda bu istiqamətdə işlərimiz gedir. Əsas sualınıza cavab olaraq qeyd edeyim ki, əsas elektronlaşma və bütün şəxsə dair, yəni bizlərə dair bütün dövlət orqanlarının elektron informasiya sistemlərində yığılmış məlumatların İnteqrasiya olunmasıdır ki, ziddiyyətli məqamları sistem avtomatik aşkar eləyir. Bax, indi bizə bir sadə vətəndaşlar baxır. Onlara qısaca və sadə şəkildə izah edə bilərsinizmi? Prosedurlar necədir? Yəni, nə etməlidir ilk öncə, daha sonra və addım olaraq? Əlilliyin qiymətləndirilməsi ümumiyyətlə 2020-ci il yanvar ayının 16-sında Nazirlər Kabinetinin 11 və 12 nömrəli qərarı ilə tənzimlənir. Deməli, 12 nömrəli qərar tibbi sosial ekspertizaya göndərişlərin verilməsidir və 11 nömrəli qərar isə əlliyin qiymətləndirilməsi qaydasını özünə etibar etdirir. Nəyə? Sadə dildə desək, deməli, travma almış, kontuziya, yaralanma olmuş vətəndaş ilk öncə qeydiyyatda olduğu səhiyyə müəssisəsinə müraciət edir. Poliklinika olsun, poliklinika, xəstəxana olsun. Rayon mərkəzi xəstəxanası və s. və yaxın. Müraciət edir və orada onun adiyyatı üzrə diaqnoz qoyulur və onun müalicə prosesinə başlanılır. Müalicə prosesində adiyyatı üzrə həmin müşahidə həkimi onu deməli, zəruri olan bütün müayinələrdən, bütün müalicələrdən keçirir. Adiyyatı üzrə bütün rentgen analiz nəticələrini toplayır və 6 aydan orada qoyulmuş geri dönmə hallar sistemində olmaqla digər xəstəliklərə bağlı minimum reabilitasiya dövrü 6 ay gözlənilir. 6 ay müddətində əgər vətəndaşda hər hansı bir sağalma, bərpa prosesi müşahidə olunmursa, artıq həmin səhiyyə müəssisəsinin həkim məsləhət komissiyasının həkimlər tərəfindən qərar verilir ki, şəxsə dair artıq göndəriş rəsmiləşdirilməlidir. Göndəriş əslində forma 8 adlandırdığımız sənədə deyirik. Forma 8 rəsmiləşdirilir. Həmin forma 8 müvafiq reyestrə deməli yönləndirilir elektron qaydada. Daha sonra isə bizim əlillik adlandırdığımız əlillik ad sistemi adlandırdığımız ad sistem tərəfindən həmin elektron göndərişlər import olunur həmin ad sistemə və bu zaman adsızlaşma baş verir. Yəni, şəxsə dair bütün məlumatlar anonimləşir. Yəni, söhbət kimin, həmin bizim yoxlayacağımız ekspert komissiyaları bilmir kimin işini yoxlayacaq. Bu vətəndaş kimdir, harada yaşayır, deyək ki, adı nədir, familiyası nədir, fin nömrəsi nədir. Bütün fərdi məlumatlar hamısı anonimləşir. Və seçmə üsulu ilə elektron sistem tərəfindən deməli, tibbi sosial ekspert komissiyalarına bölüşdürülür və bir də məsələni qeyd edeyim ki, tutaq ki, mən Nizami rayon qeydiyyatındayımsa, mənim müraciətim Nizami rayon TİSEK-inə yönləndirilə bilməz, tibbi sosial ekspert komissiyasına yönləndirilə bilməz. Seçmə üsulundan verilmiş alqaritmə əsasən hansısa rayon TİSEK-lərinə və yaxud da Bakının digər rayonlarına yönləndirilir. Şəffaflığı təmin etmək üçün. Və həmin tibbi sosial ekspert komissiyasının həkimləri isə, yenə deyirəm, yoxlanılan zaman bilmir ki, kimin işini yoxlayırlar. Ancaq orada göstərilir nə?
diaqnoz, onun deməli müalicə dövrü, analiz nəticələri, həkimin status lokaliz adlandırılmış şəxsin hal-hazırki vəziyyətinə dair öz qeydləri və s. və ilaxır. Başqa və eyni zamanda aldığı müalicə dövrünün belə tarixləri adsızlaşır, orada anonimləşir ki, hər hansısa bir subyektivliyə yol verilməsin. Və komissiya yekun ən azı 3 komissiyadan keçir, yəni birinci komissiya qiymətləndirir, ikinci ötürür, ikinci təsdiqlisi üçün və mərkəzləşmiş qaydada mərkəzi komissiya tərəfindən son qərar verilir və şəxsə 50 təyinatı aparılır. Bəzən şəxsə dair imtina qərarları da verilir ki, görürsünüz, bununla bağlı vətəndaş müraciətləri olur bizlərə də. Deməli, bilmək bir şey qeyd edeyim ki, Əmək və Ailə Sosial Müdafiəsi Nazirliyi olaraq bizim funksiyamız əlilliyin təyini sahəsində ancaq ekspertizanın həyata keçirilməsidir. Ekspertiza isə qeyd elədiyim kimi 2 səhifəli forma 8 adlandırdığımız elektron sənəd üzərindən aparılır. Əgər və bizim istinad yerimiz yeganə olaraq forma 8-də qeyd olunan məlumatlardır. Və bəzən görürsünüz müraciət edirlər ki, birinci dərəcə deyək ki, daha doğrusu 4-cü dərəcə onkoloji xəstəyə imtina vermisiniz və yaxud da məsələn 5-ci mərhələ böyrək xəstəyi olan şəxsə imtina vermisiniz. Yəni istəyən vətəndaşlarımıza da aydın olsun ki, bizim ekspertlər qiymətləndirən zaman vətəndaşın mövcud halını görmürlər. Ancaq orada yazılan deməli qeydlər əsasında qiymətləndirmə aparılır və bəzən səhiyyə müəssisəsinin rəsmiləşdirdiyi həmin forma 8-də olan diaqnozlar eyni zamanda digər xəstəliklə bağlı qeydlər bir-birinə daban-dabana ziddiyyət təşkil edir ki, bu da həkimlərdə əsaslı olaraq şübhələr yaradır. Həmin şübhələrin də meydana gəlməsinin səbəbi indiyə kimi aşkarladığımız saxtakarlıq faktlarında əldə etdiyimiz praktika olubdur. Yəni, saxta əlillik düzəldənlərə görə əslində həqiqətən də əziyyət çəkən insanlara... Bəli. Tamamilə doğru vurğuluyorsunuz. Yəni, burada əsasən, dediyim kimi, tibbi sosial ekspert komissiyası yazılan yazılara qiymət verir. Xəstənin mövcud vəziyyətini görə bilmir. Ona görə burada Əmək və Ailə Sosial Müdafiəsi Nazirliyi olaraq heç bir subyektivlik faktorundan söhbət gedə bilməz. Təşəkkür edirəm. Çox sağ olun. Təklifimizi qəbul edib verilişimizin qonağı oldunuz və sualları cavablandırdınız. Çox sağ olun. Sizinlə sabaha qədər sağollaşırıq. Siz isə hər hansı bir problemlə üzləşsəniz, mütləq şəkildə bizə məktubla müraciət edin. Sağ olun, salamat qalın.